Matita. Ben biz birinci bu da ayırmalı yer. Belden. Görürsünüz. Oynaklan bazı yeri var. Ayırmak. Hayır. Çekil. Ben de kestireyim buradan. Görürsünüz burada. Dilenir sümüye gitme. Bazı aralıysan. Rahat. Elə bir yağ kəsir. Tam rahat ayırmaq üçün buradan baxanda görsənir. Bax görürsünüz. Bax belli də qabırğadan buradan ayırırsınız. Diqqətlə baxsaq özü görə bilərsiniz. Qardan kəsin lazım. Tən ortadan az ayırdıqdan sonra burada tam sümüyün qırağı ilə ətə dəymə. Fili içəri. Burada bir dən çıxır. Onu keçən kimi dönürsün. Ağzı görsənir. Oradan ayırmasa. Bu da həmçin. Keçəndən sonra qaydırıq alaq. Bu da belə. Qınaqlar təmiz görsənir. Açılıq. Sağdan yüngül buradan böyüldü. Sanamın üstündə saxlayırsınız. Bu da həmçinin. Hazırdır. Burada oynaq hissə var. Açıldı, hazır. Hazır. Bu gedir buğlamaya, başlamaya. Mən kesirik yumuşak kesimə. Bu hissədən aşağıda qalmaq şərtidir. Sağı diridir sümüyə. Tam axıradan sümüylə gəlirik sonuna kimi. Hazır. Yumuşak kesir. Yumuşak dişən tam ortadan bölündü. Qaydalar. Burada artıq ətini, yağı götürürük ki, manqalda olsa yanıb gedir bu. Gedir buraya. Bu hissədə vəz olur. Bunu göstərəcəm onu. Deməli, bu hissədə vəzi mütləq çıxarmaq lazımdır. Mütləq çıxarmaq. Ayırma qaydasına deməli sümüyün yan hissəsindən ayırır gəlirik sümüyün qırağı ilə həmçinin burada da belə gəldik bu sümüyün üstündə biz ət saxlamırıq bunu verir dişbərənin bulyonuna bulyona gedir ancaq bu sümüyün bunu da üzrün dərsi soyulur bu qaydada Bu da gedir rüləyə. Kənd tam düz çıxması üçün bunu da çıxarılmalı. Qalıb dən yumurta hissəsi. Ətin yumurta hissəsi. Bu qayda həmsə bu qaydada neyli qaydada. Ortadan ayırdım. Taşlamalı, bulamalı. Yenə həmsini parmağına vuraqdan. Kişsəyə böləndən sonra bunun özünə kişsəyə bölünür. Buradan yağı çapa olduğu olanda götürürsən. Kesilir burada da həmsin. Hemen o sümükdən ayırdığımız hissə. Düşbərəlik milyona. Sonra tavuk koyulur. Bunlar hamısı gelir lüləyə. Biz lüləyə işlədirik. Siz evdə Özəldə bilərsiz bunlardan. Dolmaya vura bilərsiniz. Tam sümüsü doğruyuruq. İki yerə böləndən sonra bura təmiz sümüydür. Götürürük bu hissəsini. Bizim doğrana sonra sən bunlara bu hissəsi. Götürürük. Bundan önce biz peysanla yeməmişik. Doğranla iyi peysanla yeməmişik. Olsun. Buna qıraqlarını götürürük. İstədiyimiz qoyu da əti almaq üçün qramaca uyğun. Adətən küçələr aşağı gəlib çıxır 50 qram. Həmin 60 qram, 70 qram açıq. Bir dəqiqə kəmi. Bunlar yumurta. Bunlar 40 qram şəkildir.
9 olanda çadırı belə amma çox çıxır. Yaxşı çıxırlar bunlar. Həmçinin bu da məsələlərə bölmə qalınlığı. Təxminən barmaq qalınlığında. Yəni çox da qalın olmasın ki, ətinizi pişə bilsin. Bu hissəsində olan ən yeməli hissəsidir. Bu da elə demək olar ki, yabloska deyirlər, almazıq. Ağ tikəsi, qırmızı tikəsi. Bu ikisi bir yerdə pişir. Doğramaq qaydasında ki, yarısı ağdır, yarısı qırmızıdır. Ən dadlı yerləri bu hissəsində. Bunlar da həmçin doğranır. Doğraya bilərsiniz, buyursan da doğraya bilərsiniz. Fərq yoxdur. Tamamladık doğramını. Tamam. Bu kadar dostlar. Asas oldu ki, həmişə ət uzasın ki, ağır çəkməyə çalışasın.